məhəbbətin belə deyək də qıtlığı evdə, ailədə, ona görə ailədən başladım. Çox ailədən başlayırdı məsələlərin kökü. Və bu qıtlıq yaşayan, məhəbbət qıtlığı yaşayan uşaqlar get-gedə daha çox aqressivləşməyə başlayır. İrfanda belə bir söz var. Hubbi hərəkət. Çox mühüm mövzulardan biridir. Deyir, məhəbbətdən yaranan hərəkət. Hərəkət nədən yaranır? Deyir, məhəbbətdən də. Bir nəfərə aşiq elə, o hərəkətə gələcək. O vaxtları uşaqlıqda görərdim, bəzi avtobuslar olardı. Onu xodlamaq üçün belə dəmirlə belə o hərəkətə gətirirlər, sonra başlayırlar sürməyə də. Deyirlər, məhəbbət mühərriki xodlanandan sonra hər şey ondan sonra başlayır paylaşmaq, bölüşmək, fədakarlıq, səmimiyyət. Elə bir hamısı aktiv olmağa başlayır da. Ona görə də evdə bu mühərriki xodlamaq lazımdır. Bu mühərrik işə düşdükdə avtomatik olaraq da digər gözəl dəyərlər də çıxmağa başlayacaq, aktuallaşmağa başlayacaq. Məsələ buna görə də əziz Peyğəmbərimizin deyəcəyi söz bu idi ki, bir şey